mənim çox hörmət elədiyim və siyasətdə qardaş dediyim adam var. O bizim hörmətli Sərdar bəydir. Sərdar bəy çox mütaliəli adamdır. Elmi cəhətdən çox hazırlıqlı adamdır. Və onun siyasətdə olması təsadüfi deyil. O elmi sürətdə Azərbaycan siyasətinə baş vurub, millətinin hüquqları uğrunda müdafiə mübarizə aparır. Mən o mübarizədən uğur arzu edirəm və bütün keşməkeşlərindən siyasi mübarizəni keçib bir məktəb yarada bilib. Mən istəyərdim ki, bu günləri 15 saatı yasama 1-ci seçki dairəsinin namizədi, ADP-nin sədri və mənim şəxsi dostum Sərdar bəy bu günləri öz fikirlərini burada desin və biz ondan bəhrələnirik. Mən sizə söz verirəm ki, Sərdar bəy, seçiləndən sonra bura xeyli sayıda seçici yığacağım, siz onlarla geniş danışarsınız. Bugün biraz vaxtımız var. Hörmətli bəylər, hörmətli xanımlar, bu Şərqin məşhur bir dedaktiv kitabı var, Kapusnama, yəqin ki, bunu oxuyubsunuz. Kapusnamada belə bir fikir var ki, bir qoyun sürüsü gəlir, onun qabağında şir gəlirsə, siz ona şir sürüsü kimi baxın. Yox, bir şir sürüsü gəlir, onun qabağında qoyun gəlirsə, siz ona qoyun sürüsü kimi baxın. Bu nə deməkdir? Bu liderin xalq üçün, millət üçün, dövlət üçün nə qədər əhəmiyyətli olduğunu göstərən bir faktdır. Bəşəriyyətin inkişafı ayrı-ayrı adamların hesabına baş verib, kollektivlərin yox. Elm ayrı-ayrı adamlar, din ayrı-ayrı adamlar, siyasət ayrı-ayrı adamların hesabına. Baxın, vaxtilə bütün dünyaya meydan oxuyan biz Azərbaycan türkləri nəyin hesabına meydan oxuduq? Nadir Şaha görə. Kimin hesabına? Şah İsmail Xətaiyə görə, Qacara görə. Niyə bu gündəyik bəs? Dələduz, korrupsiyonir, oğru, şəxsiyyətsiz, ləyəqəsiz insanlar millətə rəhbərlik eləmək iddiasındadırlar və bu gündə bu meydanda baxırsan rüşvətindən, pulundan səs toplamaq istəyirlər, cəmaatın başını qatmaq istəyirlər və özü də gəlib elə insanlarla alternativ verirlər ki, abırlı adam gərək özü bundan çəkinə. Mən Əli bəyi lap çoxdan tanıyıram, bir 30 ildir siyasətdə bir yerdəyik. Açıqı deyim ki, Əli bəy vaxtilə AMİF-dən çıxanda mən özü təklif edəm ki, Əli bəy, mən özümdən sonra Azərbaycan Demokrat Partiyanın rəhbəri səni görmək istəyirəm. Gəl bir yerdə ola. Çünki sənin bütün intellektin, bütün dünya görüşün, mən elə hesab ki, Azərbaycanda çox nadir siyasi liderlərdən birinə xasdır. Bir adamı seçərkən heç də onun vədlərinə inanmaq lazım deyil. Əvvəlcə onun keçmişinə baxmaq lazımdır. Keçmişi xidmətlərinə görə onun gələcəyinə qiymət vermək lazımdır. Baxın, çıxırlar millətin qabağına. Mən sənə bunu eləyəcəm, bunu eləyəcəm, bunu eləyəcəm. Bəs sən dünənə qədər öz millətin, xalqın üçün mütləq mandat lazımdır Qarabağ haqqında düşünmək, Qarabağın azadlığında vuruşmaq, vətəndaşların yoxsulluğunu aradan qaldırması, işsizliyin aradan qaldırması. Bir neçə fakt deyəcəm, bilin görün biz nə vəziyyətdə. Bu il 10 min nəfər uşaq, bilirsiniz bizim qanunlara görə sağlamlıq arayışı almalıdırlar. Bunların içərisindən 2500 nəfər siflis xəstələşir onu. Yəni gənclərin 25%, bu bizim dövlətin rəsmi hesabatıdır. Son 5 ildə bundan əvvəl 47 min uşaq, indi 55 min uşaq inkişafdan qalıb, uşaq pulu vermədiklərinə görə. 5 il bundan qabaq 700 min uşaq, bu il 5 ildən sonra 800 min uşaq ilk dəfə ən müxtəlif xəstəliklərdən xəstəxanalara müraciət edib. Bizi demək olar ki, genosid siyasətinə məruz qoyurlar. Uşaq pulu vermirlər, uşaqlarımız məhv olur. Gənclərə iş vermirlər, gənclərimiz məhv olur. Yaşlılarımıza pensiya, normal bir təqaüd təyin edəmirlər, yaşlılarımız məhv olur. Xalq buraxılıb taleyin ümidinə. Dövlət faktiki olaraq vətəndaşın yanında yoxdur. Bilirsiniz ki, xalqın maraqlarını müdafiə edən yeganə institut parlamentdir. Parlamentdə xalqın sözünü deyə bilən, qeyrəti olan, namusu olan, öz xalqı ilə nəfəs alan, öz xalqının dəyərini daşıyan insanlar olmalıdır. Bu günə qədər Azərbaycan parlamentdə belə insanlar olmuyor. Yalancı müxalifət, orada hakimiyyətin apardığı siyasətdə bir konyunktur iş aparan adamlar. Əli bəy bu günə qədər, bilirsiniz, bu internet televiziyası çıxandan sonra da hamı üçün daha aydındır. Azərbaycan xalqının bütün problemlərini öz şəxsi problemi kimi ürək ağrısı ilə çatdıran və bununla da mübarizə aparan bir adamdır. Əli bəy olan yerdə başqa bir adamın ümumiyyətlə millət vəkilliyi iddiasına düşünən abırsızlıqdan, həyasızlıqdan başqa bir şey deyil.
özünü bilməməzliyə əlamətidir. Mən belə hesab edirəm ki, öz xalqını düşünən, öz millətini düşünən, uşağının gələcəyini düşünən, özünün gələcəyini düşünən hər bir bu dairədəki seçici Əli bəyə səs verməlidir. Şəxsən mən Əli bəyin vəkili olmaqdan fəxr eləyərdim, özüm namizədim, verməsədim və mütləq onun vəkili kimi gəlib bu dairədə iş aparardım. Və çünki mən parlamentdən məhz Əli bəy kimi insanlarla bir cinsi ilə mübarizə aparmağı özümə daha layiq hesab edirəm və düşünürəm ki, hətta mən parlamentə düşməsəm belə, Əli bəyin parlamentə düşməsi kifayət edər ki, Azərbaycan yeni bir inqilabı dəyişmə mərhələsinə qədəm qoysun. Bir daha sizə Əli bəyə səs verməyə çağırıram. Sağ olun. Əli bəy demək olar ki, mandat olmadan belə millətin vəkilliyini eləyən Azərbaycan xalqının çox nadir siyasi şəxsiyyətlərindən biridir. Əslində baxsan, Azərbaycan parlamentində məhz Əli bəy kimi şəxsiyyətlər təmsil olunmalıdır. Əli bəy yüksək intellektdən malik, elmi fəaliyyəti olan, vətəndaş mövqeyi olan və xalqının, millətinin maraqlarını müdafiə edən bir adamdır. Ona görə də mən düşünürəm ki, bu seçkilərdə sözün həqiqi mənada millətini, xalqını sevən adam, gələcəyini yaxşı görmək istəyən hər bir adam, vətəndaşı Əli bəyə səs verməlidir.